imzalanan müqaviləyə əsasən İsrail şirkətinə 3 hektar ərazı ayrılacaq. Şirkət tibbi məhsullarının istehsalında müasir avadanlıqdan istifadə etmək niyyətindədir. Məhsullar ilk növbədə ixracə yönəldiləcək. Güzəş təşviqlə yanaşı sahibkər və investorlar üçün xüsusi hüquqi baza, müvafiq infrastruktur yaradılıb. Şirkət 50 çeşiddə tibbi məhsul istehsal edəcək. Bizim şirkətimizin niyyəti ondan ibarətdir ki, burada qurulacaq istehsal sahəmiz ilk növbədə yerli bazarı tibbi ləvazimatlar və tibbi preparatlarla təmin edəcək. Həmin preparatlar sırasında insulin, bəzi peyvəndlər və tibbi istehsal məhsulları var. Bu, təbii ki, birinci mərhələdə olacaq. Biz çalışırıq ki, yerli bazarda həmin məhsulların təmin olunmasını təşkil edək bu loyihaşı istəyir ki, Azərbaycanın tibbi məhsullarla bağlı idxaldan asılılığını aradan qaldıraq və ölkəni bu sahədə özünü təmin edən ölkəyə çevirək. Əminəm ki, yerli istehsal vasitəsilə Azərbaycandakı istehlaclar düzgün məhsulu düzgün vaxtda və düzgün qiymətə əldə edə bilərlər. İsrail şirkətlərinin ölkəmizdə tikintisini yerli şirkətlər həyata keçirəcək. Eyni zamanda tikinti zamanı Azərbaycanda istehsal olunan inşaat materiallarından istifadə ediləcək. Yeni şirkətin fəaliyyətə başlaması, təzə iş yerlərinin açılması, məşğulluğun təmin olunması baxımından vacib əhəmiyyət kəsb edir. Bütün bunlar isə ölkə iqtisadiyyatının inkişafına töhfə verəcək. Biz çalışmışıq ki, elə bir şərait yaradaq ki, investorlar Azərbaycana gəlsin. Normativ hüquq baza var. 1. İkincisi beynəlxalq nəqliyyat koridorlarının kəsişdiyi bir nöqtədə yerləşir əladə ərazisində. Və bu koridorların dünyada baş verən hadisələrin nəzər yetirsək gündən-günü əhəmiyyəti artır. Dünyada tanınmış, ən inkişaf etmiş bir iqtisadiyyatı görmək şansını özümüzdə saxlamaalıyıq və bunu təmin etməliyik. Qeyd edək ki, bu ilin oktyabrında Ələt Azad İqtisadi Zonasının ərazisində naqliyət lojistika mərkəzinin tikintisinə start veriləcək. 160 min kvadrat metr ərazidə dəmir yol infrastrukturu yaradılacaq, avtomobil yolu tikiləcək. Mütəşəbbüsün reallaşdırılması üçün özəl investisiyalar cəlb olunacaq və növbəti 2 ildə layihənin başa çatdırılması planlaşdırılır. Ümumiyyətlə İsrail şirkətinin bu layihədə Azərbaycanı seçməsi əsaslısız deyil, çünki Azərbaycan regionda sabitlik, biznesə şəraitin yaradılması eləcə də fəaliyyət istiqamətində dövlət tərəfindən dəstəyin göstərilməsi baxımından ön sıralardadır. Səbuhi Vaqıfı olan Nuran Ələkbərli, Az TV xəbər.